Hayatta her bir şeyin bir sonu var, değil mi? Yaşadığımız ömür de ne vaxtsa bitecek, sonlanacak ve görəsən ömrümüz bitmeden, hayatımız sonlanmadan bizim daxilimizdeki cinsi arzu, cinsi istek ne vaxtsa azalıb bitə bilər mi? Bugün bunu danışacağız sizinle. Aslında bundan aslıdır ki, biz cinsi münasibete hansı yönden yanaşırıq? Seks deyəndə biz nə başa düşürük? Seks bizim üçün nədir? Eğer biz seksi sadece koitus dediğimiz penis vagina birleşmesinden ibaret zannediriksə, o zaman elbette ki bu münasibet ne vaxtsa bitecek, arzu istek bitecek. Çünkü bir kadın ne vaxtsa menopoz dövrünə girecek, ne vaxtsa vaginada anomaliyalar üzə çıxa bilər və yaxud da bir kişi ne vaxtsa ürək damar problemi yaşaya bilər, prostat problemi yaşaya bilər və belə olduğu halda onların münasibətləri, arzuları, istəkləri yarımçıq qalacaqdır. Çünki onlar üçün seks sadəcə genital bölgələr üzərində olan bir fəaliyyətdən ibarət idi. Halbuki biz cinsi münasibətə yalnız bu yöndən baxmamalıyıq. Eyni zamanda öpüşmək, sevişmək, bir-birinə toxunmaq, toxunulmaq, bunların özü belə və bunlardan həzz almaq, bunların özü belə cinsi münasibətin ayrılmaz bir hissəsidir. Yəni, göründüyü kimi bundan asılıdır ki, biz cinsi münasibətə hansı yöndən baxırıq. Freud qeyd edirdi ki, insanın ilk həzzi ağızda başladı, yəni oral mərhələdə başladı, anal bölgəyə ötürüldü, ondan sonra genital bölgələrə və daha sonra bütün bədənimizə, ruhumuza, zihnimizə yayılmağa başladı. Ona görə ağızda başladı deyirik ki, uşaq doğulanda ilk həzzi ağzıyla alır. Yəni uşaq qidanı ağzıyla aldığı üçün ilk həzz nöqtəsi, bölgəsi ağız hesab olunur. Daha sonra dedik ki, anal mərhələyə, bölgəyə ötürüldü. Yəni uşaq bağırsaqdan yəni boşalarkən onda bir rahatlama meydana çıxır və daha sonra dedik ki, genital bölgələrə ötürüldü. Uşaq öz cinsi orqanlarını kəşf etməyə başladı və daha sonra bütün bədənimizə, zihnimizə, ruhumuza yayılmağa başladı və sanki insan bir enerji mənbəyinə çevrilməyə başladı. Ona görə də biz qeyd edə bilmərik, heç vaxt yəni deyə bilmərik ki, seks dediyimiz zaman yalnız koitus, yəni penis-vagina birləşməsi nəzərdə tutulur. Bizim problemlerimiz çox vaxt ondan qaynaqlanır ki, biz cinsi münasibəti düzgün başa düşmürük. Daha çox pornodan öyrəndiyimiz üçün yalnız cinsi münasibətin oradakılardan ibarət olduğunu düşünürük və gördüyümüz oradakı olanları biz öz partnerimizdən istədikdə, onları ala bilmədikdə partnerimiza xəyanət etməyə başlayırıq, partnerlar arasında uzaqlaşma yaranır, ailələr dağılır, boşanmalar və s. Cinsi münasibət zamanı əgər bir kişinin üzərinə olmazın yük qoyularsa, təbii ki, onun cinsi arzusu, istəyi nə vaxtsa bitmiş olacaqdır. Və yaxud da bir qadın, qadınlıq enerjisini sadəcə uşaq dünyaya gətirməkdən ibarət olduğunu düşünərsə, uşaqlar dünyaya gələndən sonra artıq mənim sanki missiyam bitmiş kimi düşünüb, cinsi arzuları, istəkləri artıq sanki onu qatdı bir kənara qoyacaqdır. Yəni, və yaxud da bir kişi əgər deyərsə ki, mənim artıq prostat problemim var, ürək damar problemim var, yəni bundan doğan bir problem də təbii ki, penisdə sərtləşmə problemim var. Mənim üçün artıq cinsəllik bitmişdi. Artıq onların cinsi həyatları tamamilə bitmiş olacaq və arzu istək də normal olaraq bitmiş olacaq. Nəyə görə? Çünki onlar üçün seks sadəcə penis-vagina birləşməsindən ibarətdir. Halbuki qeyd etdiyimiz kimi, partnerlar bir-birlərinə toxunmaqdan, toxunulmaqdan, yanaşı oturmaqdan, əl-ələ tutmaqdan, hətta göz-gözə baxmaqdan belə həzz almalıdır və bunlar cinsi münasibətin ayrılmaz hissəsidir. Sizdə belə bir fikir yarana bilər ki, onsuz da öpüşmək, qucaqlaşmaq, bunlar hamısı sonda yəni koitus dediyimiz penis-vagina birləşməsindən gətirib çıxardı. Yəni proses sekslə sonlanır, belə olur. Siz bunu düşünməkdə bəlkə də haqlısınız, çünki bizə hər zaman belə inandırıldı. Yəni bu cür deyildi və normal budur deyə düşündük. Və onu da qeyd edim ki, cinsi istəksizliyin birinci səbəbi də məhz budur.
bir çox səbəbi var, amma birinci səbəbi budur ki, hər öpüşmək, hər qucaqlaşmaq mütləq sekslə bitməlidir. Penis vagina birlikdəliyi ilə bitməlidir. İndi sizə bir nümunə çəkəcəm, daha aydın olacaq. Bir qadın, məsələn, günü pis keçib, işdə xoşa gəlməz hadisələr yaşayıb və evə gələndə öz yoldaşını qucaqlayır, istəyir o da onu qucaqlasın, saçını tumarlasın, qucaqlayıb bir yerdə yatsınlar və kişi elə düşünür ki, həyat yoldaşım cinsi münasibət istəyir və ona yönəlik hərəkətlər edəndə, qadın bu dəfə onu itələyəndə kişidə bir çaşqınlıq yaranır ki, bu nədir və bu hansı davranışlardır? Amma halbuki qadının ona ehtiyacı yox idi. Qadın sadəcə həmin anda qucaq istəyirdi. İstəyirdi yoldaşı onu qucaqlasın, ona bir xoş sözlər desin. Və yaxud da əksinə, kişi, məsələn, partnerini sadəcə öpmək istəyirdi, öpüşmək istəyirdi. Qadında belə bir düşüncə yaranır ki, hə, yəqin mütləq yenə də cinsi münasibəti istəyir, bəhanə axtarır, qaçır. Və belə olduqda isə artıq tərəflər arasında bir soyuma yaranır. Cinsi münasibətdən soyuma, uzaqlaşma yaranır. Ona görə də, yəni bu hətta ədəbiyyatlarda belə bir ifadə var ki, seks bəzən, sevişmək isə hər zaman. Seks bir nəticədir, bir bədənsəl fəaliyyətdir. Sevişmək isə bu hər zaman və bizim ruhən, zehinlə ruhən olan bir fəaliyyətdir. Tərəflər arasında bir-birinə yaxınlıq yaradan. Yəni, biz istəyirik ki, seks insanların şəfa qaynağı olsun. Çünki xoşbəxt, keyfiyyətli cinsi münasibət insanları xəyanətdən uzaqlaşdırır, ailə daxili şiddətdən uzaqlaşdırır, aqressiv olmalarından, bir sıra xəstəliklərdən, eyni zamanda depressiyadan uzaqlaşdırır. Məhz bu yöndən baxanda biz hər zaman istəyirik ki, cinsi münasibət, xoşbəxt və keyfiyyətli münasibət olsun və bitmədən davamlı şəkildə olsun.